Qazın ağzında dondum qəfildən. Təsəlli verərmi həm söhbət mənə? Uğursuz yolçuya döndüm qəfildən. Necə yazıq gəldi bu həyat mənə? Üstdən quş səkməyən uçal səpərlər indi neçə yerdən yaralanıbdır. Doluşub həyata qonşu dəcəllər, meynələr vədəsiz vuralanıbdır. Külək budaqları dibdən qoparıb, bağ-bağat doludur şaxşəvəl ilə, gül kolu təklikdən şivən qoparıb, ləçəklər üstündə don tutub gilə. Körpə çınarların dəyişib halı, qoca tut nə yaman xəyala dalıb, bacımın bəzəkli çörək dəsmalı, təndirin başında kimsəsiz qalıb. Bozulub baxsada əvvəlki mizan, körpə budaqları meyvələr əymir, əbədi qonaqdır bu yerdə xəzan, bir yaşıl yarpaq da gözümə dəymir. Daşlar, divarlar da qərib səyibdir, böyük ənirinə, uşaq səsinə, bu həyat məni də qərib sahibdir, doğma nəfəsindən çətin isinə. Günəşin şəfəqi sönükləşəndə qızmar yay günü də dönüb olar qış. Övladlar soyuyub dönükləşəndə dədə baba yurdu yetim qalarmış. Əm təhəmə deyib üstə.